atanız xeyirli olsun, İctimai Televiziyanın bir-birindən dəyərli tamaşaçıları. Xoş gördük sizləri. Bugün yenə əhval-ruhiyyəmiz əla. Bugün yenə ustamla bir yerdə sürprizlərə hazır. Bugün yenə əyləncə, bugün yenə xoş istirahət sizi gözləyir. Qonaq oluna, qonaq gəlmisiniz. Xoş gəlmisiniz. Səhva gətirmisiniz. Hər kəsi salamlayırıq. Bugün sənə nə olub, o da yalafa dönmüsən yəni. Nə yemisən sən? Baxın, görüm səhər-səhər nə yemişəm. Kəsmik yemişəm usta. Kəsmikdəndir. Dün ənə işitim ki, qaraciyərə xeyirlidir. Gedim, kəsmik yiyəm sənə. Yeki yiyəsən, yeki yiyəsən. Ona görə sevimli tamaşaçılar, bizi yaxşıca izləyin. Biz ən xeyirli, ən faydalı şeyləri burada söylüyürük. Ustam bugün nə bişirəcək? Ta-ta-ta-tam. Ta-ta-ta-tam. Tərəvəzli bişmə, kakoslu kekslər. Tərəvəzli bişməyə uşaqlar kimi ıyy deyirəm, kakoslu kekslərə isə oley, oley, oley deyirəm. Tərəvəzli bişmə də dağıtı olacaq, onu sobada bişirəcək. Hə, siməqdə bişirəcəksən. Üstünə xüsus sozda hazırlayacam onu. Özü də siməqin sobasında, bax, belə tam dadlı bir şey. Yaxşı, nəyə başlayaq? Bizə lazımdır. Nə? Yumurta. Şəkər tozu, təbii ki, kakos adından göründüyü kimi, qabartma tozu, yağ və un. Yağ və un. Başla usta o zaman. Mən başlayıram. Sən başla, mən də qonağımızı yavaş-yavaş çağırmağa hazırlaşım, amma sən hamısını göstər. Təşəkkür edirəm İtalya brendinə Smega Azərbaycanda bir tək məkandadır və bir tək proqramın. Sponsorudur usta, Smeq, bəli. Və təşəkkürlər Qaraxanlı Ayaqqabı brendinə, təşəkkürlər Şirinlər Günə Baxan tumlarına, Büyük Fırat Türk Restoranı təşəkkürlər və Kainat Tədris Mərkəzi Mərsi Mərsi təşəkkürlər. Gedirəm qonağımızı qarşılamağa, qarşılamağa. Bugün qonağımız kimdir? Bugünləri... Nənəmə deyirəm ki, nənəm sənəkçilərin müğənnilərin adlarını elə də bilmirdi, artıq çox yaşlıdır. Deyirəm ki, nənə, bugün qonağın deyir, gedirsən, deyirəm, hə, kimdir qonağın? Deyirəm ki, nənə, xəyyam, bilirli. Hə, o gülər üzünə oğlan, deyirəm, hə, onu gülər üzünə görə daha çox sevirlər, təbəssümünə görə daha çox sevirlər. Və son zamanlarda Röya ilə bir duet partlatdı usta, sənə ehtiyacım var. Vay, dəvət edək mi xəyyamı? Edək. Edək. Xəyyam, xəyyam, xəyyam. Teşəkkür edirəm. Hoş geldin. Hoş geldin. Necəsən xəyyam? Bax. Çox əla. Səni bıraxmadı, sonlar da səni çox sevirlər. Necəsən xəyyam? Əyalayam, maşallah olsun. Yeni ildə artıq fikirləşmişəm ki, bu keçən illərdə oxumaqdan bir şey alınmadısa, mətbəxə keçmişəm. 2015-də artıq başqa işlə məşğul olacaq. Bax, belə, əyala da hər şey. Hər şey əyaladır. Yaxşı, xəyyam nələr hazırlayır, nələr yeyir, nələr içir? Ümumiyyətlə desə, yeməkdən uzaqsan. Ümumiyyətlə, yeməkdən uzaqam, özümü hazırlaya bilmirəm heç bir şey. Heç bir şey. Yox, yumurta, xəyyam. Yumurta, pomidor, bu heç bir sadə. Birinci yumurtanı vursan, sonra pomidoru. Birinci yumurtanı. Sonra pomidor düzdür. Mənim kim pişirir, hə? Tərsilə Sən təsəbbür elə ki, yumurta bişdi, pomidor hələ pişmi, bax, üstünə vurursan. Maşallah, nə qədər yağdır, bu yağdır, hə? Hə, yağ. Yağdan undu qarışmışıq, baxın, biz sənin üçün qaqqa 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 Tərəvəzli bişmə və kakoslu keks hazırlayırıq sənin üçün. Birinci... Birinci kakoslu hazırlayırıq. Yox, birinci tərəvəzli istəyirəm. Tərəvəzli istəyirsən? Yox, yəni ki, tərəvəzlini yiyəcəm. Kakoslu yemeyeceksən? Yox, onu yox. Niyə yiyəcəm? Bu qədər ciyyətdəsən, xəyam. Yəni ki, mən yemirəm də belə. Şiriniyyat heç nəyə? Heç nə? İnanmam gəlmir. Sevmirsən, amma kişilərin şansı var. Sevirəm, amma yemirəm. Amma kişilərin şansı var. Kişilər şirniyyat sevmirlər. Sən eşitdin, sevirəm, amma yemirəm. Sevirəm, amma yemirəm. Ney, sözləri mənə atıb. Mən sevdiyim yemirəm. Çox mehribansız görürəm. Çox. Çox, çox mehribansız. Xəyam. Bəli. Biraz işlərindən danışmana, bir də şey, sənə ehtiyacım var, danış. Bura gəl, sən sürpriz. Mənə ehtiyacımız var. Nə qəşək qalacım, nikuz var. Smeqim var. Smeqim yoxdur, yox. Necə ola bilməz? Çöl, Ronaldo'nun evində var. Jennifer Lopez'in evində var. Qardaşımın evində var, fərqi yoxdur. Doğru var. Sənin evində var. Qardaşın adı nədir? İnşallah. Ramin. Ramin'in evində var, Xəyyamın evində yoxdur. Görün, Ramin daha zövqlüdür demək ki. Xoşbəxtlik və mənə bir şəkil çək. Xəyyam evləndin. Yox, hələ. Hələ onu çəkirəm. Ona görə baxıram ki, qız çəkirsə onu geridirəm, evləndin. Görürsən, biz xanımlar necə hissiyyatdır. Varmı ürəyində kimsə? Deyir.
Qız deyil? Yox. Uşaqdır? Uşaqdır, dərəcəsin bilmirəm kim çəkir. Xeyyam. Au. Au. Var mı ürəyində birisi? Yox. Ehtiyacın var, kimə oxudun? Rəyə üçün oxumuşam. Bu qızı tapacaq, sənə alacaq. Bu qızı sənə tapacaq, alacaq. Sanırım ki, bu mənəm. Oxşayıram. Oxşayırsan. Yaxşı, qızı da çək elə, görün necə. Qızı? Qızı bax belə, bax. Belə. Qızı sən çək. Qızı mən çəkirəm. Bir dəqiqə. Sarışın, Əsmər. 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 Xoşbəxt özdək. Əsmər, sonra uzun, qısa, hündür, model, manken, sənətçi. Nə? Orta. Orta. Qarışıq. Mən yazıram, bax qızlar, diqqətli olun. Əsmər, orta. Xasiyyəti, sakit, aktiv, çılğın, dəli. Yox, dəli bəsdir, dəli, bir dəli var dəli. Sən dəlisən, aha, bildik. Sakit? Sakit də yox, yəni aktiv. Aktiv, okey. Hansı peşənin sahibi ola bilər? Ola bilər modelyer, dizayner, nə bilim, rəssam. Manken? Yox. Yox, özür, yox. Niyə? Yox. Yaxşı. Sənətçi, müğənni? Yox. Yox. Sonra? Aparıcı. Ola bilər. Aparıcı yaz. Aparıcı yazdım. Aparıcı ola bilər. Aparıcı ola bilər. Nəzərinizə çatdırırıq sevgili dostlar. Aparıcılar ümumiyyətlə xoşdurum. Ay, təşəkkürlər. Əsmər orta aktiv aparıcı. Gəl bunu tamamlayaq. Biraz da kil olun. Kil olsun da sən olacaqsan. Bizim yəni bunu tamamlayaq. Kil olunu, onu poz. Əpsiz uşaqsan, neysə. Yeri, yeri. Mən görüb saçımı biraz düzəldim. Buruq buruq elə, hə. Buruq buruq elə. Verilişin sonuna qədər Əsmər, orta, aktiv, aparıcı, aparıq. Buraya gələcək. Bəli. Sən Allah. Gələ bilərsiniz. Bilsəydim, çoxdan gələrdim mi? Görürsən. Xonçanız hazırdır. Biz xonçamızı hazırlamışıq. Hər şey var. Oğlumuz da budur, gördüyünüz kimi. Xalacinikimiz da var. Ay, sağ ol. Bütün cehizlər də biz veririk, xəyan. Sən Allah. Yəni, sizin heç bir şeyə ehtiyacınız yoxdur. Amma soruşum, evin varmı, xəyan? Ev var. Maşın var? Var. Normal qazanırsan ayda? Əla. Əla. Deyin gənsən? Nə? Deyin gənsən? Yəni, bu niyə gəndin? Çox oldu, ən əsas saçım. Ev yox, bonus olar. Hə, xəyan. Deyin gənsən? Deyin gən. Hə. Yatağansan? Yox. Xəssissən? Nə, nə oldu ki? Hər şey bilmək lazımdır. Xəssis, xəssisdir. Üzünə baxan kim bildim, hə? Bu da belə. Sən alış-verişə bir qıza ayda nə qədər verərsən xərcləsin? Ayda qazandığımdan deyim. Qazandığın neçə faiz? 15 faiz. 15 faiz, yəni tutaq ki... Tutma. Hə? Tutma. Tutaq gələn deyə yadır, tutma. Sujetimiz var sənin haqqında. Sən alın. Həyəmi izləyək. Zarafı deyirsin. Yox. Nə qədər çətindir, nə qədər riski. Gözlərin ah necə mənə gərəkdir. Heç bir söz söyləmə, aydındır. Hər şey bu gecikmir sevgidir. Bugünkü qonağımız ölkəmizin populyar ifaçılarından olan Xəyyam Nisanovdur. Bir-birindən gözəl mahnıları ilə özünə hər kəsi sevdirən gənc müğənni. 11 yaşında atasını itirən Xəyyam onun yolunu davam etdirir. Bəli, bəli, Xəyyamın atası da musiqiçi olub. Uşaqlıqda Qoşanağarada ifa etməyi öyrənib və Cücələrim ansamblında çıxış edib. Yaşıdları əylənən zaman o, musiqi dərslərinə gedib. Bu zəhmətinin hesabına da çox şeyə nail olub. Müğənninin son mahnılarından biri Röyə Ayxanla oxuduğu Sənə ehtiyacım var mahnısıdır. Bu mahnını son zamanların hit adlandırsaq yanılmarıq. Hər zaman hit mahnılara imza atasan Ay Xəyyam. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaq aşıq olmadım. Sən bir başqasan yar. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaxt aşıq olmadım. Sən bir başqasan yar. Sənə ehtiyacım var.
Çok güzel de çözüm de bilmirdim ki ben. Bak sana sürprizler edilir. Gel ne çok çeşitler. Maraqlı hayatım var. Neyse yumurta. Gen dolar. Usta yumurta dolar. İstere bir tane yumurta kayaman ola. Bir tane iki tane. Biri usta senin biri benim ha? Yoksa ikisi senin. İkisi benim, biri i̇kisi sen. Yaxşı, ikisi onun, yarımı benim. Yarımı. Yarımı benim. Usta, xayiş edelim. Kaynadım. Kaynasma, yok. Kızart şeyde, tavada. Hayır. Kaygana böyle, biz ye. Biz yeriz. Biz muhteres alın, biz yeriz. Heyam. Bəli. Bəli Şirin. Neden açmak istedim? Bak, bütün günü orada, burada, orada, burada. Yollardasın da yani. Ha, demeyin, ne oldu? Təyyarəyə karşı hislerin. Çok yaxşı hislerim var. Alergiyen tutun. Alergiyem yok, korkum yok. Teyrede yaşarsan demek olar mı? Herden olar. Çünkü herden yani böyle olur ki bir günde iki defa teyrede minirem. Bir şehirden bir şehre gidirem. Ona göre böyle de adlandırma olar. Hayam, sana ihtiyacım var. Ne oldu o mahnı böyle ortaya geldi, arsaya geldi? Aslında bunu Murad yazanda. Aha, Murad salamlayıram buradan. Buradan salamlayıram. Öpürem çoklu çoklu. Murad onu yazanda tam başka bir mahnı için beni çağırmıştı. Stüdyoya biz maşında gedirik. Ben de hemşe maşının, onun maşında gelene kurda alıram onun magnetofonunu. Ve gördüm ki orada bir disk okuyor. Bizim mahnılarımızda İstanbul, ne bileyim, Tavan mahnısı falan. Ortada da bir tane böyle demo bir verse bu mahnı. Sen yani ihtiyacın var. Murad özü orada okuyor. Dedim bu ne diyor, bu senlidir, değişir. Diyorum bir de gözde, diyorum bu ne? Bir senin mahnın budur. Yani biz gedirik ümumiyyətlə tam başka iş için stüdyoya ve tam başka mahnını yazmağa başlamağa, yani aranjman eləmək. Maraqlı, aha. Diyorum Murad, bu mahnı yani mənim xoşuma gəlib. Deyir, o senin tərzin deyil, yani senin için ümumiyyətlə yazılmıyor. Mən bunu başka cür fikirləşirəm. Falan, gəz kimse oxusun, belə falan. Diyorum bir de qulağı asım. Qulağı asını böyle başından düşdüm ki, mahnı artık mənimdir. Mən bunu oxuyacağım. Girdim onu stüdyoda aranjman elədik. Sözləri var idi. Sözləri var nə? Aranjmanı hazır deyil. Aranjmanı elədik. Sonra oxudum. Belə oxudum. Gördüm ki burada yani 100% bu duet olmalı. Duet olmalıdır. Sonra mail'ı göndərdim Röya'ya. Mənə bildim Röya sənə deyib ki, xəyəm oxuyaq da. Yox. Yəni ümumiyyətlə biz Röya'yla çoxdan istirdik bir nəsə bir iş hazırlayaq. Çünki uşaqlıq dostuyuq. Bir yerdə böyümüşük və neçə illərdir ki, yəni illərin dostu, artıq bir iş yoxdur orada da, yəni ən azından utanırdıq da. Kimsə soruşurdu ki, biz necə dostuz, heç bir dərdə yetimiz yoxdur. Bax, belə, sonra mailini göndərdim, təbii olaraq bir neçə aydan sonra cavabını aldım ki, mail oxudu. Sağ ol, Röya. Amma oxuyan kimi, o mahnını elə bir qulaq asan kimi, həmin günü, sabahsı günü gəldi, həmin günü sən qurdu, sabahsı günü gəldi stüdyo. Dərhal oxudu, oxuyan kimi də biz Fidenya yapdıq və klipa başladıq, yəni belə. Usta, bir də görüm, ne inədin? Bütün ərzaqları qoyduq bura, bunu belə yoğururuq, yumuşaq xəmir olmalıdır. Yumuşaq, yumuşaq xəmir olmalıdır. Xəmir olmalıdır. Təkrar bir xatırlat, un, yağ. Deməli, yağ şəkər tozu ilə açırıq, ora əlavə edirik kakos, sonra isə un, apardığı qədər də un vururuq. Bir də qabartma tozu. Qabartma tozu, okey. Sujetimizi izləyək, sonra buradayıq, hazır olun, böyük sürprizə. İrəvanda hal qalmadı, bu hal nə haldır belə düzdürmüsən? Hə, vaxt vardı ki, qızlar yanağına xal çəkərdi. İndi isə bəziləri xallarından qurtulmaq istəyir. Amma nahaq, sən demə xallar da boşu-boşuna deyilmiş. Onların da hər birinin mənası varmış. Deyəsən, sizə də maraqlı gəldi axı. Elə isə diqqətinizi bizə kökləyin. İlk öncə alından başlayaq. Alındakı xallar güclü məntiq və intuisiyanı göstərir. Burnun ucundakı xalın sahibləri qadağaları pozmağı sevir. Burnun yan hissəsindəki xallarsa səyahəti və yaradıcılığı sevən insanlara işarədir. Qaşın altındakı xal isə güclü yaddaşdan xəbər verir. Çənədəki xal sakit və stabil həyata meyillikdən xəbər verir. Dodağın üstündəki xalın sahibləri müstəqil həyatı sevən insanlardır. Ailəyə sonsuz məhəbbətə işarədir. Bax belə, qulaq gərək gündə bir xəbər işitsin. Bu maraqlı xəbər də bizdən oldu. Qulağınız həmişə bizdə olsun. Maraqlı xəbərlərimiz hələ çox olacaq. Sürpriz! Oo, ne? Bunu sənə bir nəfər yolluyor. Dövrana baxın, qızlar oğlanlara hədiyə göndərir. Doğru göndəriblər, yoxsa sizin hədiyəniz? Yox, aç. Nə gözəl. Aç, bakın.
Spişkadı 100 var. Milliyet spişkadıdır 100 var. Sen yap spişkalar. Teşekkür ederim. Çok sağ olun. Bunu mütlak söz veririm. Düzdür bundan bende var. Bundan ama var söz veririm senden? Ki bu kolekseye düşecek. Benim sen, üstü kolekseydi ne sen kadar? Sen bunları niye artık, yiyorsun? Bilin kutuları var. Biz ne kadar? Ne kadar? Kimin 230'a yakın. Kimin 230'a yakın? Yaxşı, bir sual verim. Yo, bir dəqiqə. Bir sual verim. Bir İnsan sual. Bir sual. Bax, insanların bəziləri rəsm əsərləri alır. Bəziləri nə bilim ev alır, bəziləri nə bilim maşın alır. Sən... Mən deyim də niyə? Mənim dostlarım gedir xaricə. Və sizin yaxınlarınız orada, dostlar da siz gedirsiniz xaricə. Və hərdən bir kimsə kiməsə yazır, sənin üçün nə gətirim? Yəni bunu yazır ki xatirə də. Xatirə qalmasın yəni. Amma əslində heç bir şey də gətirməyəcək ortada. Desəm ki, get o filan şalvarı tap və ya filan köynəyi, düzdür deyəcək ya olmayıb, ya deyəcək vaxtım olmur. Düzdür, ümumiyyətlə vaxt olmur. Xaricdə olanda insan hər həsə öz işinə məşğul. Amma mən desəm ki ona, məsələn, sən desəm ki, çək. Orada oteldə qalırsınız. Oteldən bir dənə o gibrit qutusunu. Özdə ki o pulsuzdur, həm də mənə xoş olar. Sizə də xoş olur ki siz pulsuz gətirirsiniz mənə hədiyə, amma mənim üçün çox yəni dəyərlidir bu hədiyyə. Və ona görə sən mənə desən ki, orada qaldığınız yerdən kibrit gətir, bütün otellərdən gəzib sən çox inanıram, kibrit gətirərəm. İnanıram. Bundan sonra gətirəsiz. Və nə deyim sizə? Yəni bu belə baxanda ki, bunun dəyəri çox deyil. Amma çox məsələn toplananda 2200 dənə məndə məsələn ədəd vardı. İndi bir dənə otaq var evdə. Onu hazırlayıram. Bütün divarları onu vururam. Artıq divarın yarısı hazırdır. Divara yapışdırırsa yoxsa? Yapışdırıram ona. Divarı yapışdırmıram, belə balaca polkalar eləmişəm şüşəli. Onlara qoralara, rəflərə. Görə çox maraqlı olacaq inşallah. Yəni bu səncə neçə il sonra, nə bilim, nəvəsinə. Yox, mən ümumiyyətlə Guinness kitabına düşmək istəyirəm də yəni. Hə, sən niyyətin oldu? Kitabına, niyyətim oldu. Orada da ki, 8000-dən yuxarı qəbul edirlər. Ancaq qəbul. Mənə elə var. Biz sən köməklər. Ta-ta-ta-tam. Xəbi, ta-ta-ta-tam deyiləməm üçün. Ta-ta-ta-tam. Yox. Ta-ta-ta-tam. Ta-ta-ta-tam. Usta. Ta-ta-ta-tam. Ta-ta-ta-tam. Çıxardırsan əlcəklərini. Bugün sən də oyuncaqsan. Yaxşı. Sağ olun. Şar ki, bugün. Tez ol. Yumuşaq hazırdır, bax. Bəyənirsən. Bilirəm ki, oxumaqdan bir şey çıxmayacaq. Görürsən, bax. Hazırıq. Hazırıq. Oyunun şərtini deyirəm. Udacaqsansa, qalib gələcəksənsə, sənə ayaqqabı verəcəm, qaramanlıdan. Bax, gözünün qabağındadır. Neyinəcək? Partladacaq bunları bir-bir. Partladacaq yoxsa? Nə, bəs nə? Üfrəcəyi. Kim tez üfürdü? Usta, başla. Sonra neyinəcək? Ağzını dolu götürüm. Bağlayırıq. Başa salda neyini? Ağzını bağlaya bakırıq. Ağzını bağla tez at. Ona bayda, ona bayda çay. Ne olsun ki, işte doldurmuşam ki. Mənə gözü götürüp bakmak olmaz. Stopun bak. Kayamda kimler uğraktı. Nefes uçak var. Ağırsa ben nefesim çalarım. Safer. Ay, beni kaçacağım. Adam öz aparısına buradan belə dolan şeylərdən qoyar ki, aparısı tutsun. İki. Orta necə eləyəcək? Orta da o xəyam ki, elədi. İki xəyamda üç üstəcəm. Fikirləşəydin də mənə? Burada üç. Klarinet ustası lazımdır. Hüseyin olsa... üç tənə oldu. Üç tənə xayamda, üç tənə ustada. Son 5 saniyə. Bir. İki. Üç. Dört. Və beş. Üç oldu. Necə üç? Səndə dört oldu. Sən neçə oldu xayam? Dört də xayamda oldu da. 5 saniyə verir. Dört də. Hə, yaxşı, mən öz üflədiyimi də xayama verirəm. Qarabağlı xəyam. Getdik ayaqqabını bağlayacaq. Təşəkkür edirəm xəyam gəldiyin üçün. Siz sağ olun, təşəkkür edirəm. Və biz
Tava sənin deyib səni yola salırıq. Çox sağ ol ki, gəldin, qırmadın. Siz də sağ olun. Sağ olun. Təşəkkürlər. Vay, vay. Sağ olun. Və proqramımız davam edir, sevgili tamaşaçılar. Sponsorlarımıza təşəkkür etmək istəyirəm. İtaliya brendi Smeg dünyasına sizi də dəvət edirəm. Bəli, İtaliyadan Azərbaycana bir tək məkanda, Dədə Qorqud Parkının yanında, Smeg mağazasında siz də bizim möcüzələrimizi görün. Həqiqətən möcüzədir. Fərqli dizaynda hazırlanmış, Smegin bir-birindən fərqli məişət əşyaları, məişət avadanlıqları, retro, avantgard, modern, arzu etsəniz Swarovski qaşlarla, arzu etsəniz tamamilə qızıl əyarlarla bəzənmiş, bir-birindən özəl çeşidlərini görə bilərsiniz. Zövqlü insanlar Smegi seçir. Smeg hər bir evdə və hər bir evin bu havasını dəyişəcək. Təşəkkürlər, Smeg. Və sevgili dostlar, Qaramanlı Ayaqqabı brendinə təşəkkür edirəm. Çox sağ olsun. Bugün Mərkəzi Univermağın yaxınlığında yerləşən mağazamızda Qaramanlının bir-birindən fərqli çeşidləri var. Bol-bol çeşidləri var. Hər çeşidi özəldir. Hər çeşidi keyfiyyətlidir. Hər çeşidi qəşəngdir. Gözəldir. Özəldir. Həm də bütçəyə uyğundur çeşidlərimizdə. Onu da qeyd etmək istəyirəm. Və qeyd edim ki, əgər Qaramanlıdan ayaqqabı alsanız, 20 manat dəyərində Safiyə bijuteriyası da sizə armağandır. Və təşəkkürlər Şirinlər günə baxan tumlarım. Şirinlərə təşəkkür edirəm. Ona görə ki, bugün Azərbaycanda bir yeganə markadır ki, tumların içərisində açdığınız zaman hər paketdən bir hədiyə çıxır. Bəli, bizim hədiyəsiz paketimiz yoxdur. 40 qəpik verməklə bir Kia Rio sahibi ola bilərsiniz. Şirinlər günə baxan tumları sayəsində. Açın paketi, dadlı-dadlı günə baxan tumlarından yeyin və həyatınıza ləzzət qatın. Böyük Fırat Türk restoranı 18 ildir ki, bizimlədir Böyük Fırat. Türkiyədən gələn bir-birindən dəyərli əlləri qızıl olan ustalar bugün Böyük Fıratda çalışırlar. Bugün Böyük Fıratda çalışan ustalarımız Böyük Fırat'ın ləzzətini sizə təqdim edirlər. Gedib görmək kifayət edər. Kifayət edər ki, Böyük Fırat'ın ləzzətini və fərqini anlayasınız. Kainat Tədris Mərkəzi. Kainat 012-465-9070. Sizin bir tək seçiminiz kainat olmalıdır. Niyə? Çünki təhsil çox güclüdür. Niyə? Çünki verilən tədris övladlarımıza riyaziyyatı vasitəçi tutmaqla onların beynini inkişaf etdirmək, diqqətini cəlb etmək və onların bütün digər fənlərə də gözəl bir şəkildə yiyələnməsinə nail olmaqdır. Və unutmayın ki, kainatda qeydiyyatdan keçən hər bir uşağa planşet var. Ustam, bəli. İndi nə edirik? Mən tərəvəzləri, bəli, tərəvəzli bişmək üçün tərəvəzləri hazırlayıram, bunları təmizləyirəm. Demək, bizə lazımdır. Tərəvəzlər lazımdır, belə deyək. Kök, badımcan, qabaq, kələm, bibər, pomidor, soğan, sarımsaq, bir də mal əti lazımdır. Mal əti, bəs bu? Kələm. Qırmızı kələm. Ağ kələm də olar, qırmızı da olar, yəni tərəvəzdir. Mən çox sevirəm qırmızı kələmi. Və mən dəvət etmək istəyirəm növbəti qonağımızı, sevgili dostlar, yazıçı, kulturoloq, Aydınxan Əbilov studiyamıza buyurur alqışlarımızla. İndi mən Aydınxan müəllimi özüm gedib qarşılamaq istəyirəm ki, bir yerdə qarşılayaq. Gedək, gedək. Gedək ustam, qonağımızı qarşılayaq. Xoş gəlmişsiniz. Necəsiniz? Xoş gəlmişsiniz. Buyurun. Xoş gəldiniz bizim studiyamıza. Xoş gəldiniz. Studiyamıza demeyim, bizim mətbəximizə, bizim evimizə. Əslində, qonağa gələndə bizim dəyərlərə görə gələ hədiyə gətirəydim. Sadəcə, mən tamam başqa bir yerdən gəlirdim. Niyə gətirməmsiniz hədiyə? Bəs hanı hədiyə? Söz verirəm, söz verirəm. Gələn dəfə sizə elə bir orijinal hədiyə gətirəcəm. Mən gələn dəfə istəmirəm, mən sabahları bu studiyaya hədiyəmi istəyirəm. Olar. Hədiyə istəyirəm, hədiyə istəyirəm. Problem deyil ki. Aydınxan müəllim. Məlim. Gözəl dəyərlərimiz var. Təbii ki, hədiyə o başqa, amma mənə elə gəlir ki, bir qonağın o deyiri, ruzusunu, bərəkətini gətirməsi də ən böyük hədiyədir. Bir də qonşuluğumuz var. Yəni, bişirərdik, bir qap pay verərdik, iyi çıxdı, mütləq qonşuya verək. Pay dəhanə olardı, biz söhbət eləyərdik. Elədi. Deyil mi, Aydınxan müəllim? Gözəl adət ənə idi, bəlim. Amma bugün yox deyil sanki, Aydınxan müəllim. Bundan bu yeni tikilən binalarda deyil günah. Bizim kənddə, bizim kəndimizdə heç bir hasar olmurdu o vaxtlar evlərdə.
ata ocağımda gözəl bir təndir xanamız vardı. Təbii bir təndir xana idi. Anam hər dəfə çörək bişirəndə usta çox qəribədir. Yəni bir böyük ailə idi, 8 nəfər, tipik Azərbaycan ailəsi. Yemək də yəni çörək bişiriləndə bir 10-12 çörək bişirilərdi. Təndirxanada çörək bişirilən zaman təndirxanalar da elə hazırlanardı ki, tikilərdi ki, o küçəyə yaxın olardı. Küçəyə yaxın olardı ki, kimsə keçəndə çörək deyən kimi sən o adamı görərsən, yəni təndirdə olan anam ya bacın ya gəlinimiz görür və mütləq o adama çörək verməli idi. Sözsüz ki, biz kənd uşaqları olaraq həm bizim həyətimizdə, həm qonşu həyətlərdə təndirxana təndir qalanında bilirdik ki, tüstü çıxır, od olacaq, çörək bişiriləcək. İndi qaçırdı oradan və bizə isti çörəklər verirdi. Pendir, isti çörək, bəzən tərəvəz olardı, xiyar, pomidor. Və anam deməli təndirdən evə gələnə kimi çörəyin ya üçü, ya dördü artıq yox idi. Ya uşaqlara verilmişdi, ya yoldan keçənlərə. Üstəlik, mən onda xatırlayıram, çox qəribə bir adət də vardı. Deməli, qonşuların hər biri çörək bişirəndə mütləq bir dənəsini biz evimizə gətirərdi. Pay verərdilər. Pay gətirərdi. Çox qəribə bir, maraqlı bir belə nüanslardır. Və indiki gənci bunu oxuyanda, eşidəndə onlara qəribə gəlir. Vallahi mən də şoka düşürəm. Necə ola bilər belə bir şey? Bax, əslində bu itirdiklərimiz bizim dəyərlərdir və gözəl dəyərlərdir. Bu dəyərləri bəzən qismən dirçətmək lazımdır. Çox sağ olun ki, siz, tutalım siz televiziyada bunu qoydunuz. Yəni, bizdə də iş düşür. Televiziya olaraq belə dəyərləri həmişə biz qaldırır, yada salır. Və mən fikirləşirəm ki, həm sosial şəbəkələr, həm televiziya, mətbuat bu dəyərləri tez-tez qabartmalıdır, göstərməlidir. İnsanlar bilməlidir ki, qonşuluq nədir. Mən sizə bir həyatımdan bir episod da deyim. Nənəmgil biraz varlı adamlar idi. Yəni, atam həm müharibə iştirakçısı idi, həm direktor işləmişdi və s. Amma qonşusu bir balacı kasıb idi. Hərdəm olur da bilirsiniz ki, bir-birinə kömək edirlər tez-tez. Nənəmin 8 qızı vardı, oğlu yox idi. Amma nənəm rəhmətə gedəndə, o qonşu gəldi onun yanına, birinci özünü yetirdi. Yəni, qızlar artıq başqa kətlərdə əldə idi və s. və ilaxır. Görürsünüz mü? Birinci yenə qonşu gəldi. Uzaq qohumdansa, yaxın qonşu məsələsi. Qonşuluq, ümumiyyətlə, bu adət ənlər, qonşuluq çox geniş və fəlsəvi həyati, real bir mənası olan bir hadisədir. Və mütləq biz ona baxmalıyıq. Və mənim öz həyatımdan da bir misal gətirdim. Deməli, siz bayaq binadınız, yəni çoxumuz hündür mərtəbəli binada yaşayır. Deməli, bizim mənim yaşadığım yer çox böyük bir binadır. Mən 16-cı mərtəbədə qalıram. Çoxlu insanlar yaşayır. İndiyə qədər 4 ildə orada yaşayıram. Heç kim demək ki, bir-birini tanımır. Mən başa düşürəm də işə, evə, yəni özünüz də bilirsiniz həyatım necədir. Amma bir-birimizi tanımırıq. Biz də yağın baş verən kimi hamımız təəccübləndik ki, bu qədər insan bu binada hardandır. Bütün qonşular həyətə düşdü, yəni yağı söndürərlə gəldi, söndürdü söz yox. Elektrik məftillərində problem var, naqillərində problem var. Hamı bir-birini tanıdı. Hamı bir-birini gördü, tanıdı. Çox adam bildi ki, mən də orada yaşayıram. Və bir-birimizə yardımcı oldu, kömək elədik. Və mən fikirləşdim ki, niyə biz axı köhnə adət ənənələr kimi həmişə bir-birimizin yanında deyilik? Niyə məhz hansısa bir hadisə olanda? Nə üçün? Baxın, bu mənədə qonşuluq çox böyük bir mənası var. Və Azərbaycan xalqını bəlkə də digər xalqlardan fərqləndirən məhz bu qonşuluq, qohumluq, yardımlaşma, sosiallaşma, bir-birinə kömək etməkdir. Üzümü? Bəli. Yəni, bu çox önəmli bir şeydir. Aynə xanım, söhbətimizə davam edəcək, amma madəm biz də burada indi hazırlayırıq, əmin-əmində orada tamaşaçılarımız hazırlayırlar. Nə olar, ilk addımız siz atın, bəlkə də qapı qonşunuzu tanımırsınız. Olsun, bir qap hazırlayın, yemək hazırlayın, bax, indicə bizlə bərabər hazırladığınız yeməkdən. Qapını döyün, bir qap verin və ya çağırın, gəlin siz də qonaq olun, söyləyin, qonaq olun deyin və qısa bir sujetimizi izləyəndən sonra studiyamıza qayıraq. Həkim, antibiotik, zəncəfilli çay, zoğal mürəbbəsi. Hansı soyuq dəymənin dərmanıdır? Yox, yox, mən sizə yeni üsul deyəcəm. Elə bir yol ki, bu soyuq dəymədən, qripdən bir dəfəli canınız qurtaracaq. Mən deyim, siz də bilin, ətirşah gülü var ha. Bu ətirşah soyuq dəymənin dərmanıdır. Bilmirdiniz? Nənələrimiz boşuna pəncərə önlərində ətirşah adlı ev gülü bəsləməyiblər ki, bir bildikləri varmış.
sən demə, bu günün tərkibində açıq havada belə virus infeksiyaları ilə mübarizə aparacaq maddə var. Sadəcə onun yarpaqlarını ovalayın və olduqca güclü və qeyri-adi qoxu hiss edəcəksiniz. Məsləhətdir ki, hər otağın pəncərə önünə dibçəkdə ətir şahı olsun. Uşaq otağına isə əgər mümkünsə bir yox, iki ya üç dibçəkdə qoyun. Bu arada bu gülə qulluq da elə də çətin deyil ha. Çox su və işıq tələb edən bitki deyil. İki həftədə bir dəfə sulamaq yetərlidir. Ətirşah demək olar ki, bütün il boyu gül açır. Ətirşahın bənövşəyi, qırmızı, çəhrayı və ağ güllərli olan növləri var. Əgər evdə kimsə soyuqlayıbsa, bu dibçək gülünü onun yatağının baş ucuna qoysanız, xəstə tezliklə ayağa qalxacaq. Bizdən demək, əməl edib etməmək isə sizdən. Yeni il bayramında kəndə getmişdim. Qardaşımla oturmuşu bir otaqda, nərdə atırı, nərdə oynayırı. Və qardaşım götürdü, başladı yazmaya, deyirəm, nə eləyirsən? Bir heç yollaşmaya, deyirəm ki, bizə çay gətirsin. Təzəvür edirsin. WhatsApp-da yazdı, yəni, yusmaz ki, mənə çay gətirsin. Belə dəhşətli hadisələr baş verir indi. Bir-birlərini çağırmaq belə istəmlə. İndi hələ bunlar yaxın adamlardır. Görün, qonşulardan bizim ümumiyyətli xəbərimiz var. Aydın xan, mənim usta da mənə WhatsApp-da yazır səhərdən. Nə istəyirsən? Buna da keçir dağda. De görüm, nə istəyirsən? Deməli, tələbəzlər bax belə çox da xırda olmayan bir şəkildə doğrayır o. Çox da əhvət, doğru. Əti də əvvəlcədən qaynatmışdım onu deyim ki, o bişmək. Nələr vardı? Bir daha təkrar et ustam, xahiş edirəm. Burada nələr yoxdur deyilər. Burada kələm, pomidor, kabak, soğan, sarımsaq, kök, badımcan. Yəni belə evdə olan tərəvəzlərdə. Can dərmanı. Usta, siz bilirdiniz ki, mən gələcəyim ona görə belə. Tərəvəz sevirsiniz. Dadlı bir yiyin. Tərəvəz yiyin. Yox, hər gün dadlı olur olmalı. Özü nəsə tərəvəz. Bəllidir. Özü nəsə tərəvəz. Bəllidir deyir bak. Bir dəfə mən sizə qonağa gələndə usta ilə yarışaram. Yadıma salın. Ooo, mütləq. Gələn dəfə onda sizin yarışın. Bax, usta. Kiçik bir yarış edirsiniz. Sənə meydan oxuyuruz, Saydın xan Gördün, burada zəng. Studiyamıza zəng var. Əlo. Əlo de, əlo. Usta, indi buna nə əlavə edirsən? Bunu qoyuruq sobaya, bir 10 dəqiqəli kimi bunlar ölür. Onu sobadan çıxarırıq, üstünə soz verib bir daha sobaya gələcək. Ondan bizə bir daha göstərərsən. Yax, bu hələlik bir 10 dəqiqəli kimi sobaya, biz də sujetə. Soyuq qış aylarında külək, şaxta, yağıntılar qadınlar üçün əməli başlı problem yaradır. Dodaqlar quruyur, qabıqla örtülür və tez çartlayır. Hələ əlləri demirəm, kobudlaşır və dərisi quruyur. Uf deməyin, üzülməyin, mən bu problemin həll yolunu bilirəm. Başlayaq dodaqlardan. Qurumuş dodaqda boya çox səliqəsiz görünür. Ona görə də hər şeydən əvvəl dodaqların nəm qalmasına çalışın. Əgər sizin əlinizin altında heç bir kosmetik vasitə yoxdursa, o zaman adi bitki yağlarından istifadə edin. Əllərə gəlincə isə üzümüzü, gözümüzü, saçımızı gözəlləşdirən, bütün işi görən əllərə qulluq hər zaman unudulur. Bugün əllərimizi gözəlləşdirəcəyik. Bax, bu havalarda soyuq əllərimizə daha tez təsir göstərir. Bizdən sizə əmanət, ilk növbədə əlcəksiz bayra çıxmayın. Sonra da ki, əllərinizi kremliyin. Əgər kremin gücü əlləri yumuşatmağa yetmirsə, o zaman əl kreminizə 1-2 damcı bitki yağı qatın. Əlləriniz pambıq kimi yumşaq olacaq. Əllərinizə baxıb bizi xatırlayın və bizi izləməyə davam edin. Bəzən pis də qonşu olur, o mərdimazar qonşu olur. Onunla nə eləyək, necə eləyək? Yox, mən deməzdim. Yəni, konkret bir söz deyim sizə. Bir dəfəlik hər hansı bir insan haqqında demək olmaz ki, bu tamam pis adamdır, bu tamam yaxşı bir adamdır. Düzdür mü? Düzdür, haqlısınız. Konflikt insanlar bir yer yaşarlıqda həmişə konfliktlər olub. Yəni, bir insanı hamı sevə bilməz. Kimsə ondan nifrət eləyə bilər, kimsə ondan xoşlanmaz. Və bu baxımdan, bu tövbükdə hansısa bir qonşunun təmiz, yalnız pis adamdır, onunla heç bir münasibət bəsləməyək, biz buradan köçüb gedək, başqası da onsuz da gələcəkdir. Düzdür mü? Əgər o fəlsəfə ilə toxunsa, kiməsə biz pisliyə eləyirik. Kiməsə pisliyə eləyirik. Mən fikirləşirəm ki, ondansa dil tapmaq daha yaxşı olur. Dil tapmaq. Yəni, adicə, bəs bu bayaqdan danışdıqlarımız nədir? Bir çörək vermək, bir xoş söz demək, ehsanda bir yemək vermək, yemək hazırlayanı vermək. Amma olur,
olur, sözsüz ki olur ama... Nədir takmışsan? Ama... Yox, sən deyil, sən deyil. Mən nədir takmışsan, görürsün. Mənə söz atırırsın, bax, indi mən ona dalaşmalıyım, dalaşmalıyım. Sən nə deyilərsin? Kaşamı sən kim olardı? Digər cəmiyyətlərdə nə edirlər? Tutalım, onlar yarışmalar keçirdirlər. Hansısa bir gecələr təşkil edirlər. Hansısa fikir versə, balaca aksiyonlar, kollarda zadı görmüşsə, aksiyon keçirdirlər, ya qonaqlıq edirlər və s. və ilə axır, qonşular yaxınlaşır. Çünki biz onlardan təcrid olunduqca soyunma gedir və insan münasibətlərdə soyunma da bilir ki, soyuq insanlar bir-birilə heç vaxt dil tapa bilməzlər. Bəlkə də həqiqətən sizin dediyiniz kimi gənclər yəni səhərdən axşama qədər işləyir, evdə olmur, o qonşuluq münasibətlər də olmur. Əgər evdə ağ bir çəyimiz, axsaqqalımız olsa, istərsəniz onlar bir-birləri ilə əlaqə saxlayarlar, onlar bir-birləri ilə söhbət eləyərlər, uşağın əlinə bir qab yemək verib yola salarlar. Bir şey deyək də, Azərbaycan ailəsi istəsə-istəməsəli iki yerə bölünür. Yəni, kətdə yaşayanlar və şəhərdə yaşayanlar. Şəhərdə yaşayanlar daha çox urbanizasiya təsirindən və şəhərləşməyə meyilli insanlardır. Müxtəlif inkişaf etmiş cəmiyyətlərdə belədir. Axsaqqal, ağbircək olmayan yerlərdə psixologlar, psixanalitiklər, ailə ilə məşğul olan sosial işçilər var. Ona görə Avropada daha çox psixologlar var, bizdə ağbircəklər, axsaqqallar. Bəli, amma bizdə kət tərəflərdə sözsüz ki, ələli ağbircək, o sistem də biraz zəifdir, amma var. Var. Usta, nə maaş verir? Deməli, bu tərəvəzlər biraz öldü burada. Öldü biraz, yumuşaldı. Hazırladığım sozu. Sosun içində nə var? Sosun içində süt, yumurta və un. Süt, yumurta, un, duz, istiyot. Süt, yumurta, un, duz və istiyot var idi bizim sosumuzun içərisində. Onu belə əlavə edirik. Sosumuzu əlavə edib qoyuruq, hazır olacaq. 15 dəqiqə. Sosla da 15 dəqiqə qalır. Bəli. Sən tök bişməyə qoyaq, biz də yavaş-yavaş sağ olacaq. Hər halda tam bişməmiş formada da olsa tamaşaçılarımıza göstərək. Tamaşaçılar aydın oldu, evdə də özləri hazırlayarlar. Aydınxan əmim, çox təşəkkür edirəm. Amma efirimiz qarda, mən getmirəm, yeməyi gözləməliyəm. Biz qonaqlıqdan danışırıq, qonaq olmaqdan danışırıq, qonaq qarşılamaqdan danışırıq. Sizcə, siz necə düşünün? İctimai televiziyada qonağa yemək verməmiş yollayarlar mı? Bu bizim televiziyamızın, necə deyərlər, artıq qoyulmuş bir təməlidir İctimai televiziyamızın. Çox təşəkkür edirəm sizə. Sağ olun, var olun ki, gəldiniz. Təşəkkür günüdür. Ayın 11-i biz bugün elan edirik və təşəkkür edirik. Usta, sən kimə təşəkkür edirsən? Sizə. Bugün mənim makyajım mağam edin, mağam edin, mağam edin, mağam edin, makyaja görə. Hər şey görə anama təşəkkür edirəm, çox sağ olsun. Atam dincimə, atama da təşəkkür edirəm. Çox sağ olun, çox təşəkkürlər, minnətdaram sizə və mən sizin icazənizə, siz çayınızı için sponsorlarımıza da təşəkkür etmək istəyirəm. Dedim axı, bugün təşəkkür günüdür. Sevgili dostlar, çox sağ olsun Kainat, 012-465-9070, təhsil, tədris deyəndə ağlınıza gələcək yeganə məkan kainat olmalıdır. Çünki kainatın tədris mərkəzi, kainatın verdiyi mental təhsil övladlarınıza sadəcə riyazi məsələləri, çətin məsələləri bir saniyədə həll etmə yolunu öyrətmir. Həm də eyni zamanda riyazi məsələlərlə övladınızın bütün dərsləri, bütün fənləri gözəl yələnməsinə də səbəb olur. Çox sağ olsun kainat. Böyük Fırat Türk restoranına təşəkkür edirəm. Çox sağ olsun 18 ildir ki bizimlədir Böyük Fırat Türk restoranı. Və Böyük Fıratda bir-birindən ləziz, dadlı, tamlı yeməkləri yiyib Anadolu mətbəxinin də fərqini hiss edə bilərsiniz. Mən hətta bunu əminliklə deyirəm. Türkiyənin özündə belə dada bilməyəcəyiniz Türk mətbəxi sadəcə Böyük Fırat Türk restoranındadır. Çünki Türkiyənin ən yaxşı ustaları Böyük Fıratdadır. Və minnətdaram sevgili dostlar, Qaramanlı ayaqqabı brendinə çox sağ olsun. Çox sağ olsun ki, Qaramanlı ayaqqabı brendi bugün bizimlə birlikdədir və çeşidləri bol bir şəkildə tamaşaçılarımıza təqdim edir. Gedin mütləq Qaramanlının ayaqqabı mağazalarına, Şamaxınkada, Mərkəz Univermağın yaxınlığında yerləşən mağazalarımıza. Hər bir müştərimizə də 20 manat məbləğində aksesuar hədiyə olunur. Təşəkkürlər Qaramanlı. Və şirinlər günə baxan tumları, şirinlər cırt-cırtdır. Hər paketində hədiyə var,
Kia Rio'nu axtarmağa davam edirik. Şirinləri seçirəm. Ona görə şirinləri seçirəm ki, mənə keyfiyyətli və dadlı günə baxan tumunu verir. Bugün uşağıma da rahat-rahat açıb verə bilirəm. Uşağımla birlikdə cırtlaya bilirəm usta. Faydaları da çoxdur da bilirsiniz. Çox vaxt deyirlər ki, usta, günə baxan tumu yeyəndə üz səpir, amma əksinədir, üzü gözəlləşdirir günə baxan tumları. Kia Rio yalnız şirinlərdə. Smeg'in dünyasına tez qaça qaça gedək, tez. Smeg dünya şöhrətli İtalyan mətbəx avadanlıqlarının istehsalçısıdır. Smeg hər bir avadanlığın istehsalında bütün incəliklərə, detallara, dizayna və materialların seçiminə xüsusi diqqət yetirir. Əllinci illəri unutmayan və yenidən dəbə gətirmək istəyən müştərilərimiz üçün 50-ci illər seriyasını təqdim edirik. Klassik avadanlıqlarımızda istifadə olunmuş 24 əyarlıq qızıl və Swarovski daşlarla işləmələr onları daha da özəl və seçilmiş edir. Siz Smeg-i seçməklə mətbəxinizi hər bir avadanlıqla təmin edə biləcəksiniz. Siz Smeg-i seçməklə özünüzü bir anlıq İtaliya mətbəxində hiss edəcəksiniz. Telefon 012 440 44 50 055 450 52 53 Ünvan Hənifə Ələsgərov küçəsi 35 Və izlədik Smeg-in dünyasını, məst olduq. Jest oldu. Usta, təşəkkürlər. Lady. Şarmlı görünən hər zaman. Təşəkkürlər. Jasmine Beauty Center. Saçlarıma görə stilist Ülker və makyajıma görə vizajist. Aynur Talıblı. Təşəkkürlər. Ustam, çox sağ ol. Minnətdaram. Kekslərimiz bu şəkildə. Yeməyimizi bir son dəfə göstər tamaşaçılarımıza. Bir son dəfə görək yeməyimizi. Sosdan sonra necə oldu? Gətir Aydınxan müəllimin yanına. Onunla bərabər baxaq yeməyimizə. Elə bərabər də sağollaşaq sevgili tamaşaçılar. Hazır deyil. Necə olsa gətir. Necə olsa gətir, bir razıyıq. Qoxusunu hiss eləyək. Üzünə baxaq. Eybi yoxdur. Biz bilirik ki, o bir neçə saniyə sonra bizim olacaq. Bəli, gördüyünüz şəkillədir. Sevimli tamaşaçılar, tərəvəz yeməyi bir az sonra daha bir ləziz olacaq. Bir az elə bir ki, Holland pendiri tökülmüş kimi olacaq. Bəli, elə olacaq. Aydın xan müəllim, çox sağ olun bir daha. Təşəkkür. Bütün tamaşaçılara təşəkkürlər. Sağ olun.